Nizami Gəncəvi, tam adı Əbu Məhəmməd İlyas İbn Yusif, təxminən 1141-ci ildə Gəncədə Eldənizlər dövlətində anadan olub. 1209-cu ildə Gəncədə vəfat edib. Azərbaycan fars dili poeziyasının klassiki, orta əsrlər şərqinin ən böyük şairlərindən biri, fars dilli, epik ədəbiyyatın ən böyük romantik şairi, fars dilli epik poeziyaya danışıq dili və realistik stili gətirmiş sənətkardır. Oğul sözlərimə yaxşı qulaq as, ata nəsiyyəti faydasız olmaz, nə hiləgər, nə də vicdanı dar ol, hal bilən, hal duyan bir sənətkar ol, bir elmi öyrənmək istədik desən, çalış ki, hər şeyi kamil biləsən, kamil bir palancı olsa deyinsən, yaxşıdır yanımcıq papaqçılıqdan, məndən söyləməkdir səndən eşitmək, bir insan əli boş gəzməsin gərək.